Ay qardaş, salam. Salam əleyküm. Hara gedirsən? Qardaş, Astəviyə gedirəm. Ha, xeyirdimi? Valla sözün açığı bilirsən necədir. Qırılırıq qardaş. Həyatımız məhv olub gedir. Acımızdan qırılırıq. İş yerləri yox. Maaş alamırıq. İndi deyilənə görə o Astəviyənin görsətdiyi Azərbaycanda ölkəmiz inkişaf edir. Orada iş yerləri var. Cəmaat maaş ala bilir. Dolana bilir. İndi mənim də çıxış yolum qalmayıb qardaş. Gedirəm Astəviyə bir müraciət edeyim ki, məni də o Astəviyənin görsətdiyi Azərbaycana göndərsin. Mən də yaşamaq istəyirəm. Mənim də haqqım var yaşamağa. Ona görə də belədir vəziyyət qardaş. Pisdir, vəziyyət pisdir. Ümid, son ümid yerimiz Astəviyədəki Azərbaycandır. Özünüzə yaxşı baxın. Siz də mütləq gələcəksiniz. Ə qardaş, salam. Salam əleyküm. Sən niyə burada uzanmısan? Ə valla, dedim gəlin bir dəniz kənarında istirahət edeyim, dincəlim, havamı dəyişim. Ona görə burada gəlin istirahət edeyim. Burada axı dəniz yoxdur. Elə, mən də biləm də burada dəniz yoxdur. Söhbət elə odur ki, qardaş, dəniz qalıb bu hasarın o yanında. Dənizdən qalan bizə qum oldu, qum. Bizim o az göz məmurlarımız işğal eliflər bizim Xəzər dənizini. Ermənilər o tərəfdən bizim torpaqlarımızı işğal eliflər, bizim qaz məmurlarından o tərəfdən. İndi valla bizə də qalan bu olur. Yenə də şükürlər, yenə də şükürlər. Dəniz üzrə həsrət qalsaq da, dəniz torpağına, dəniz qumuna həsrət qalmamışıq. Həm də burada fürsətdə istifadə edeyim bu çinlilərə, kitaylara səsləyirəm. Qardaş, gəlin, öyrənin bizim məmurlardan necə çin səddini tikmək lazımdır. Görün, niyə görün? Mən də istirahətimi davam edeyim. Şükürlər olsun. Bu günümüzə də şükürlər. Bu günümüzə də.